bağlı xatirə Fəzail qızı. Aha, problemimiz nə ilə bağlı? Problemimiz bizim elə bil ki 2016-cı ildə pul lazım oldu. Bankdan götürmək istəyirdik evi qoyub. O da banklar pul vermədiyi üçün götürə bilmədik. Yoldaşıma bir nəfər deyib işlədiyi yerdə ki, mən sizə götürdürə bilərəm pul. Bir nəfər var, bankda işləyir, o sizə götürər. Yoldaşımı həmən oğlanla tanış edib, adı Gözəlov Emin İmran oğlu ilə. Oğlan deyib, əminliklə yoldaşıma bildirib ki, arxayın olun, mən sizə pul götürərəm bankdan. Sonra yoldaşımın sənədlərini götürüb gedib, gəlib deyib ki, bəs sizin bankda gecikməz var banka. Evizi oğlunuzun adına bağışlayın, pulu onun adına götürün. Oğlumun adına hamımız ailəlikcə evi bağışladıq. Ondan sonra biz apardı asan xidmətə, bizə qol çəkdirdi ki, pulu belə verirlər da. Nə rahat olmayın, siz qol çəkin, mən götürəcəm sizə pul. Biz orada qol çəkdik, sonra oğlumu aparıb 54 salı Natarısa, Nəsimi rayonunda. Evi orada alqı-sat gəliyib, oğluma deyib ki, bir nəfər tanış qadın var, mən tanıyır. Gözəl adında qadındır. Pulu ondan götürəcəm. Amma pulu götürməyən müqabilində deyir evi, o qohumudur, oğludur, bilmirəm. Novruzov Fərid Sayabışoğlunun adına rəsmiləşdirək, pulu ondan sonra verim sənə. Evi elə bir Novruzov Fərid Sayabışoğlunun adına rəsmiləşdirir qadın. 30 min oğluma pul verir. 30 mindən 8 minin qaytarıb alır ki, güya bank xərcləridir. Qalan pulu 8 min oğluma verirlər, 8700. Qalan pulu da Emin götürür özünə. Ortada olan adam. Hə, o dərədüz oğlan. Bəli. Həmən o qadın mən elə bilirəm ki, o Emindən əlbirdir da, onlar ikisi görüblər bu aha, işi. Bəli. Hə, evin indi biz 3 ildir, mən onları biləndən sonra ki, bizi aldadıb, bizi bir ay müddətində demişdi ki, pulu bağlayıb, kupçanın yenidən səni özə daha keçirəcəm, oğluma orada elə deyib pulu götürəndə. Bir ay oldu, qaytarmadı. İki ay oldu, qaytarmadı. Üç ay, dörd ay, beş ay ücə biz gördük ki, bu bizi alladır. Verdik bunu polisə, 102-yə. 102 ilə bunu elə bil ki, Nəsimi rayonundan 20-ci polis bölməsindən çağırdılar o bizi. Getdi ora, belə danışdıq. Oradan elə bil ki, Emin də hər gün oğluma zəng vururdu ki, gəl, gəl, pul gəlib, pulu keçirdək, bəs kupçağa götürək də yenidən özə daha. Demə, hər gün bu bizi alladır, yalandan deyir. Polisdən elə bil ki, oğlum getdi, Emini çağırdı, adı Gözəlov Emin İmran oğlunu çağırdı. Orada görüşəndə polisdən bunu gətirdilər bölməyə. Orada danışdırıblar, deyib ki, bəs mən pulu gürov, evi gürov qoyub götürmüşəm, Emin deyib. O puldan cəmi 8700 xəyala vermişəm. Xəyal yəni sizin oğlum? Xəyal mənim oğlum. Hı, hə, 8700 xəyala vermişəm. Bank xərcləri vermişəm, qalan 12 min nə qədərsə də özünə götürübdür oğlan. Ancaq bundan sonra bunlar bizi verdilər məhkəməyə ki, evi boşaldıq. 3 ildir məhkəmədə sürünürük, nə bir dəfə məhkəməyə gəlmirlər, heç biri. Heç biri gəlmədilər, o dələduzların biri məhkəməyə gəlmədi. Biz elə ağlaya-ağlaya getmişik o məhkəmədə danışmışıq. 2 dəfə məhkəmə bizim... Nəsimi rayon məhkəməsində? Nəsimi rayonda yox. Bir dəfə Suraxanı məhkəməsi oldu. Aha, bəli. Suraxanı məhkəməsi dələduzluq faxtı ilə alqı satqını ləğv elədi. Aha, bəli. Tezindən elə bil ki, onlar bizi verdilər apeliyasiya. Apeliyasiya məhkəməsi də ekspert göndərdi evə. Ev çəkilsin, görək ev nətər evdir da, neçəyə gedən evdir. Ev də çəkildi. Hökumət qiymətindən 55 min qiymət qoyuldu evimizə. Qiymətləndirmə 55 min qoydu. Hə, 55 min qoydular. Ondan sonra bunlar yenə də bizi verdilər Ali Məhkəməyə. Bizi Ali Məhkəməyə verdilər, apeliyasiya bizim xeyrimizə çıxardandan sonra. Ali Məhkəmə işi dala qaytardı, tezdən apeliyasiyaya qərar çıxartdı ki, onda 30 mini xəyal qaytarsın, versin, ev qalsın özlərinə. Bunlar bununla da razılaşmadılar. Bizi yenidən verdilər Ali Məhkəməyə. Ali məhkəmə işi yenə də dala qaytardı, apeliyasiya qərar çıxartdı ki, ev boşaldılsın. Ondan sonra biz verdik bunları Ali məhkəməyə. Biz Ali məhkəməyə verəndə Ali məhkəmə yenə apeliyasiyanın qərarını qüvvədə saxladı ki, ev boşaldılsın. İndi məhkəmə sizin evin boşaldılması ilə bağlı hansı qərarı veribdir? Hərracat çıxardır, yoxsa ümumiyyətcə? Heç nə, ancaq evi... Boş-boşuna boşaldıq, çıxaq gedək. Heç nə də görməmişik. Yəni, belə deyək də, siz 8700 manata görə bu ev, demək, əlinizdən çıxır. Əlimizdən çıxır, hə.
Bina evi neçə kvadratdır? 64 deməli. 3 otaqlı ev. 3 otaqlı evdir. Bəli. Özü 8 baş ailə yaşayırıq. Siz bu alqı satqıya imza çəkəndə kim çəkib? Oğlunuzun adına ev çəkdik. Evi oğlumun adına bağışladıq. Bizə asan xidmətdə bağışlatdı. Şey, qol çəkdirdi alqı satqıya. Bizə dedi bir ay müddətinə keçirdi. Biz bilsəydik aparıb evi kimisi adına keçirdərlər. Biz ora qol çəkməzdik. Bizə Allah ki bir ay müddətinə götürürəm pulu. Hələ mən orada İstəmirdim ki, qol çəkək. Dedim ki, sən neynirsən belə, gah oğlumun adına keçirdirsən evi, gah bizi asan xidmətə gətirirsən ki, qol çəkin. Sən nə iş görürsən, nə tər iş? Burada bir sual veriblər, vəkiliz olub sizin? Olub vəkilimiz. Bu, müdafiə eləyəndə. Və nədir, necə müdafiə eləyəndə? Vəkilimiz də deyir ki, şeydir, dələduzluq faktı ilə olunub, aldadı veriblər bunlar. Siz belə deyək, polis şikayət verəndən sonra ki, həmin dələduzlar ki, sizin evinizi keçirmişlər əlizə, onunla bağlı heç bir cinayət işi başlamadılar. Başlamadı. Elə mən də ona görə şeydir. İşi rədd elədi, mülkiyyət çevir. Məhsəmi rayonu 20-ci polis bölməsində cinayət işini rədd ediblər. Rədd edin, ma cinayət işini şikayət verdiniz? Yox, vermədik. Verməlidir. İndi, bax, belə son olaraq da qərar verilib. İndi ev yaqın ki, bu yaxınlarda gələcəkdə icra məmurları. Gəlir icraçılar, deyir ki, evi boşaldın. Və harada qalın, halda qalın. Bizim də yerimiz, yurdumuz yoxdur, ev dolu uşaq. Körpə uşaqlar. Bu 3 otaqlı evdə neçə ailə yaşayır? Neçə nəfər ailədə? 8 baş ailəyik. Oğlumdur, gəlinimdir, uşaqlarıdır. Qızımdır, yoldaşından ayrılıb. Uşaqdan odur, mənim yanımdadır. Çətindir vəziyyətimiz, çox çətindir. Heç nəsiz bizi çölə atırlar. Bunu Allah götürməz axı. Nə evimin pulunu vermədilər, nə də bizim xeyrimizə çıxmadılar. Bilmirəm, mən neyəyim, hara yığım bu. Kimlərdən kömək istəyərdiniz? Mən prezidentimizdən, hörmətli prezidentimizdən kömək istəyirəm. Gücüm heç nəyə çatmır, heç nə eləyə bilmədik. Hörmətli vitso prezidentimiz, Mehriban xanım Əliyevaya müraciət edirəm. Mən evimi dağıdım ben. Bu dələduzlar bizi 3 ildir süründürür, balaları məzab çıxır. Siz bu dələduzları tanıyırsınızmı ümumiyyətli? Kimdirlər, arxalarında kim dayanır? Bəlkə siz ilk dəfə deyirsiniz bu qurbana çevirirsiniz. Bizim evimizi niyə yıxmışsınız belə? Niyə bizi aldatdınız, bu günə qoydunuz? Evim mənə dedi ki, siz bizə heç nə eləyə bilməlisiniz. Biz bu işləri çox görmüşük. Gedin, hara şikayət eləyirsiniz, eləyin. Bizə heç nə eləmək olmaz, heç nə eləyə bilməyəsiniz. Doğrudan da 3 ildə əlləşirik, heç nə eləyə bilmədik. İşi olanın xeyrinə çıxartdılar. Onların, nə bilim, yəqin arxasında güclü adamlar var. Mən kasıb ailəyəm, mən gücüm heç nəyə çatmır. İcraçılar da gündə zəhv vurur ki, evi boşaldın. Bilmirəm, hara yığım bunları? Mən bir belə ailəni bu boyda 3 otağı kimin evinə yığım? İmkanım da yoxdur. Valla 3 ildə biz sürünürük. Bir köpük pula həsrət qalmışıq. Heç olmasa evimin pulunu da olsa vermədilər bizə. Heç nə vermədilər. Gündə oradan icraya zəng gəlirlər ki, niyə boşaltdırmadınız evi? O dələduz qadın evi alan pul verməyib. 30 minə 3 otaqlı ev satılır. 3 otaqlı ev var. 30 minində 8700 sizə qalıb. 8700 bizə qalıb. Qalanın özlərinə götürüblər. Onlar bir dəstə dələduzlar, bir nəfər, iki nəfər deyirlər, çoxdurlar. Bu şəxsləri üç şey eləmək lazımdır da artıq. Mən prezidentimizə müraciət edirəm. O, heç olmasa bu insanlar var da iş yenidən baxılsın, cinayət işi açılsın. Bunlar məhkəməyə cəlb olunsun, bunlar barədə cinayət işi açılsın. Mən evimi yıxıblar. Mən ucə gücüm heç ara çatmır, heç kimi mən deyə bilmirəm dərdimi. Ancaq prezidentimizdən kömək istəyirəm. Prezidentdən baş prokuroruğa müraciət edin. Prokuroruqda, hamısı. Mənim gücüm çatmır. Baş prokuror Zakir Qaralova. Bu Daxilişlər Nazirliyinə. Daxilişlər Nazirliyinə. Müraciət edirəm. Bizim ailəmizi pis günə qoyublar. Biz elə bil ölmüşük biz. 3 ildir biz ölmüşük. Yaşamırıq. Vallahi yaşamırıq. 8 başı ailəni öldürüblər. 8000 manatdan ötürüb bu boyda evi əlimdən çıxardırlar. Elə rahat yaşayırlar ki, mən bağlarım əzab çəkir. Mən evimi qaytarsınlar, qıbcamı qaytarsınlar özümə. Mən heç arada bunlara ev eşi eləyə bilmərəm, imkanım yoxdur.
Nasıl bəyləyəm ya? Söhbətin hörmətli Azərbaycan reallığı səhvəsini izləyəcək. Söhbətin mahiyyəti bununla bağlıdır ki, suallar verirsiniz. Demək, xanımın bir neçə il bundan əvvəl pula ehtiyacı olub, yaxın insanlar bunların etibarından sui-istifadə eləyərək evi başqa bir adamın adına alqı-satqı ediblər, bunlara 30 min pul verəcəyən söz veriblər. 30 min manat ton, belə deyə, pulu götürüblər hansısa bir faiz verəndən, ondan sonra bu xanımın oğluna onun cəmi 8700 manatını veriblər. Qalan pulda, belə deyək də, əldən gedibdir, kimlərsə hansısa dələduzlar tərəfindən mənimsənilib. İndi o şəxs də evi alqı-satqı adına kim, hansı şəxsin eləmişlər, o şəxs də məhkəməyə verib, pulu vermədiyi üçün evi məhkəmə qərarı ilə əlindən alıb. Yəni, bir sıra, belə deyək də, bula qrup şəkilində belə bəlli olur ki, dələduzlardır, insanlara bu cür pul verirlər, belə deyək, hüquqi baxımsızlığına, savadlarının zəif olmasından istifadə edib mülklərini ələ keçirdirlər. Bax, bu formatda, baxın, üç otaqlı ev, belə deyək də, günəşlikdə bura. Əmircan, Suraxan rayonu, Əmircan qəsəbəsi, belə yola da yaxın bir yerdədir. 8700 manata görə ev əldən gedir, üç otaqlı bina evi. Bununla bağlı da... Nə bilmədi, valla, nə demək olar? Sözün bittiyi yer. Onlar cinayət edib, 8 başı ailəni öldürüblər. Valla öldürüblər bizi. Hələ bəlkə də bu xanım təkcə deyil, o şəxslərin mən də hesab eləmdir. Onlar dələduzdur, hamısı bir dəsə. Media işçisi kimi bu, belə deyək, bu canlı yayımı paylaşın. Mümkün olan qədər ictimaiyyətləşdirin ki, bəzi YouTube kanalları, xəbər portalları bu məsələni ictimaiyyətləşir. Adını gözəl deyib, amma Facebookda oğlum tapıb onu, bir adı Üm xanımdır. Özündən deyən bir dələduz adamdır. Mən ona gücüm çatmadı. Məhkəmələri puldan uddu, nə ilə uddu. Xaş edirəm, hər kəsdən bu video çarxı olduqca paylaşın ki, bu şəxslər barəsində hüquq mühafizə orqanları ölçü götürülsün. Belə bir şey olmaz. Yəqin ki, bu xanım deyil bu dələduzların qurbanı olan. Özü də qeyd edir ki, neçə nəfərə deyirlər, biz zaten bu işlərlə məşğuluq. Bunların arxasında duran kimdir, himayə eləyən kimdir? İnsan, belə deyək də, dişi ilə, dırnağı ilə, ömrünün sonuna kimi çalışır, vuruşur ki, ev ala bilsin. Sonda baxın. Görmə, balalarıma yazığım gəlir. Nəsə, bir Allah kömək olsun. Biz daha... Bizi icradan gəlib çıxartacaqlar. Söz deyiblər ki, sabaha gəlib çıxardırlar bizi. Tez onlara xəbər verirsin, mənim evimi dağıtmasınlar, çıxartmasınlar bizi çölə. İcra burdan belə deyək ki, Ədliyyə Naziri Cənab Fikrət Məmmədova səslənirik ki, Cənab Fikrət Məmmədov bu məsələni icra məmurlarının şöbəsi müdürü heç olmayan öz üzərinə götürsünlər, bir göstəriş versinlər, nəsə kömək etsinlər, yəni belə haqsızlıq olmaz. Vallahi haqsızlıqdır bu boyda evi mən zülümlə almışam. Ünvanı deyin, bibi, ünvanı deyin, qoy bilsinlər. Bura hansı bura, ünvan? Əmircan qəsəbəsi, Elxan Həsanov küçəsi, ev 1 mənzil 34. Əmircan qəsəbəsi, Elxan Həsanov... Suraxan rayonu, Əmircan qəsəbəsi... Ev 1 mənzil 34. Ev 1 mənzil 34. Ünvan da dedi ki, biləsiniz, əlaqə nömrəndə deyin. Hələ mən onlara dedim də ki, icradan məni çağırdılar, gəlin evi boşaldın. Dedim ki, ağladım belə ki, mənim balam... Balalarım var, hamısı körpə nəvələrim var, 3 ildir bizə əzab verir bu insanlar. Nə olar, bəlkə sizin köməyiniz çatar bizə. O insanlara deyin, heç olmasa 30 minə bizə qol çəkdiriblər aldadıb. Gəlsinlər evi sataq, cəhənnəm mən 30 mini görməmişəmsə də. 30 minlərin götürsünlər, yerdə qalan pula mən gedim bir kömə alım, bu balalarımı yığım, yazıqdılar. Razılaşmadılar ki, evi təmiz boşalsın. Və əlaqə nömrə deyin. Bizim nömrəmiz. Hə, buranın sizin. Bizim nömrəmiz. Deyin, deyin. 458-08-25. 458-08-25 ev nömrələrdir. 458, bir daha təkrar eləm. 0-12, 458-28. 458-08-25. Onlar Ermənidən beş bitərdilər. Bir daha. Bir daha da səslənin hüquq mühafizə orqanlarına kömək üçün yekunlaşdırır. Daxili İşlər Nazirliyi. Respublika prokurorluğu Zakir Qaralov yoldaş, İlham Əliyev, hörmətli prezidentimiz,
Mehriban xanım, vitsə prezidentimiz, sizdən xahiş eləyirəm. Mənim balalarımı əzab çəkməyə qoymayın, küçələrə tökülməyə qoymayın. Bizə kömək eləyin. Mən gücüm çatmır bunlara. Bu tərəfdarlara cəzasına çatsın. Onlara cinayət işi açılsın. Üç ildi bizə əzab verirlər. Sakitcə gedib otururlar, biz əzab çəkirik. İndi də bizi evimizdən çıxardıb həyətə töymək istəyirlər. Məni hara yığın bu uşaqları? Bizə kömək eləyin, yalvarıram sizə. Bizi qoymayın küçələrdə belə. Körpə balalarım yazıqdı. Kömək eləyin, hörmətli prezidentimiz, hörmətli Mehriban xanım, hörmətli Zakir Qaralov, Daxili İşlər Nazirliyi, Ramin Usubov yoldaş. Hamınızdan xahiş eləyirəm, bu ailəni məhv olmağa qoymayın. Kasıb ailəyik, gücümüz heç nəyə çatmır. Bizə rəhminiz gəlsin, bu dələduzları cəzasına çatsın, bizə verdikləri bu əzaba görə öz layiqli cəzalarına çatdırılsın. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Çox sağ olun.